1988-ci təvəllüdlü oğlum Elşəndən ötəri müraciət edirəm. Mən də ona görə müraciət etmək istəyirəm ki, bu oğlumu mən də istəyirəm hamı kimi yaxşı yerisin, durub gəzəndə, yerə düşəndə, çıxanda ayaqqabısını rahat geyisin, özünü idarə eləsin, çox yıxılmasın, çox yıxılır, valla dizləri yara olur, o özünü çox pis olur, deyir, amma mən də hamı kimi gəzmək istəyirəm, evladımı qucağıma almaq istəyirəm. Mən də istəyirəm ki, özüm yaxşı olum, yataqlara düşməyim, uşağımı böyüdüm. Mən də xahiş edirəm bütün imkanlı şəxslərdən ki, yardım, kömək eləsinlər ki, mən bu uşağımı, bəlkə heç bu müalicə ilə ola bilər ki, kömək olar, yardımçılıq olsa, müalicə ilə bu uşağım sağala bilər. Xahiş edirəm hamıdan, köməyinizi əsirgəməyəsiniz. Bunun da evladı var. Heç olması bu da ata, başqa atalar kimi evladını qucağına alsın, rahat böyüdə bilsin, yataqlara düşməsin. Artıq dərəcədə mən çox, çox çəkmişəm, yəni indiyətən çox zülümlər çəkmişəm bu uşağın yolunda, çox əzab çəkmişəm. Əbba xan, bu Bəl. Elşənin özünü idarə etmək nətər idarə etmək? Yəni, bax, həyətə düşməyi, gəlməyi, bəl. Belə bir şeylər əzab nətər? Yox, çox yıxılır. Düşüb, məsələn, bir təri düşür, əyağını geyinir, gedir, yıxılır çox. Yəni, çətin olur da, çox çətin olur. Elə bil ki, məsələn, dizlərinin yarası getməyir. Əhqabısını əyilib yönünü bağlayamır. İki saada əhqabı, əgər geyəsi olsa, onunla əlləşir. Özü bağlayır, siz bağlayırsınız? Yox, özü eləyir. Amma əziyyətdən olur da, yəni çətinlik çəkir. Özü bağlayır. Bəs bu uşağı, nətədir uşağı? Uşağı ilə oynaya bilirim? Oynayır, çox qucağına götürə bilmir. Qucağına götürə bilmir. Yəni bir ata kimi baxır, uşaq da gəlir. Atasının, yəni elə-belə yerdə qucaqlayır. Ata kimi qucağına alım, gəzdirim. Aparım, elə şey eləyə bilmir. Çox özü də heç nədən hirslənir. Başı çox ağrıyır. İndi nədir? Sizin bana müraciət etməkdə məqsədlər. Bax, nə istəyirsiniz? Bax, belə düşünün ki, imkanlı şəxsdə, ya ölkə başçısı, ya onun xanımı, ya səhiyyə nazirimi, nəsə, bax, siz üzrə oturmuşsunuz, bax, bir ana kimi, bir valide kimi, ondan nə xahiş edərdiniz? Bax, nə istəyərdiniz, nə kömək istəyərdiniz? İstəyin. Ondan xahiş edərdim ki, mən balama yaxşı müalicələr olunsun. Yəni, düzələ bilərsə, mümkün qədər elə onun düzəlməsi mənə hər şeydən qabaq olar. Yəni, obri başqa uşaqlar kimi, o da öz taytuşlarını görür, yolda rizdə yıxılır, ağzını əyirlər, özü pis olub gəlib çox fikirləşir. Müalicəsi var mı növbəsi bu xəstəliyi? Bakıda valla bir neçə yerə aparmışıq, düzdür, çox bahalı yerlər olub girənməmişik. Belə-belə daha bir yüngül gücümüz çatan yerlərə getmişik, məktub yazmışıq Mehriban xanıma. Onun elə bir tuş altdığı yerlər olub da, yəni bizi göndərdiyi yerlər. Onun köməkliyi ilə bir neçə yerdə müalicə götürmüşük. Yəni, yoxsa bəlkə də bu iş yataqdan dura bilməzdi, belə də dura bilməzdi. Masajlar çox olunubdur. Yəni, hər ildə də bir, iki, üç dəfə olunmalıdır ki, bu deyil, dala getməsin. Təxmin nə qədər vəsait bu müalicəsindən? Hər dəfə gedəndə elə bir ki, 1500 zad aşağısı xaç deyirik da, yəni gedir. Nə qədər müddətdən bir gedirsiniz? Biz elə bir ki, ildə 3 dəfə getməliyik, 1 dəfə bitəri gedə bilirik. Bu da mütləq həkim deyib, ha. 3 ay, məsələn, elə olunmalıdır. Elə bir malicədən gəlir. 500 manata gəlir. Bəli, elə bir malicə olunub gəlir, yaxşı olur uşaq da, çox yıxılmır. Aradan bir az keçən kimi yenə yıxıla-yıxıla qalır. Baş ağrıyır çox, əsəbləşir. Bu, indi düzdür, pensiya verirlər. Ondan da bu, biz də bu həyatda tutturası döyülük ki, bir gün varıq, sabah yoxuq, bu da evladını böyüdər. Yəni, özü dolanmalıdır, bir tərəfə çıxmalıdır, nə bilməyi belə. Çox-çox xahiş edirəm ki, imkanlı şəxslərdən, yəni müraciət edirəm ki, kömək olunsa, bu da başqa uşaqlar kimi, bu da bir tərəfə çıxardar. Çıxar uşağını, evladını böyüdər. Mən hərəkət eləyə bilmirəm. Mən çox ağrıyıram. Mən qısalam ağrıyır. Çox ağrıyır. Gəzəmirəm. Başım ağrıyır biraz. Belim ağrıyır. Çox ağrıyır belim. Sonra aman əziyyət çəkirəm. Bax bu şişdən əziyyət çəkirəm.
biraz şiş var orada da. Sonra çok ağrı, birden tutulur ayaklarım. Ayağım çok çok tutulur. Çok yerde bilmem, bir de gözünü gezemiyorum. Ha. Ama şimdi ben de gezmek istiyorum. Biraz şeyden şimdi ayakkabım tırıldır. Çok tırıldır. Çok giyinemiyorum. Bir de gözün eğilip bile giyinemiyorum. Ha. Sonra karşı eleme biraz yardım eylesiz. Biraz kim ham kim olmak istiyorum. Biraz cep cezmek istiyorum. Ha.